Məsələn, kişini özünə bağlama ritualları var, bilirsiniz ki, bağlılıq ritualları elətdirəndə təbii ki, kişi ona sevgi ilə, qəlblə bağlanır. Lakin daha sürətli bağlanmağını istəyirsinizsə, bu zaman məsləhət görərdim ki, həyatındakı insanın sənə dəyər verməsi, sənə pul xərcləməsi ritualına elətdirməyə məsləhət görürəm. Çünki bir kişi gedib bir 5 manatlıq, 10 manatlıq gül alırsa, artıq o gülü boş-boşuna almır. Alarkən gedir əziyyət çəkir, zəhmət çəkir, axtarır, düşünür ki, mən bu gülü alaram onun üçün, onun bəyəndiyi olsun, onun zövqüncə bir şey olsun. Yoxsa gedərəm, prosta elə belə bir gülü alım da, ya da heç nə almayayım. Çünki kişi görüşə gələndə gülsüz də gələ bilər, güllä də gələ bilər. O 5 manatı o boş-boş şeyə də xərcləyə bilər. Amma burada önəmli olan sənə dəyər verməsi, səni daha qadın kimi üstün çıxartmaq, qadın kimi yüksəltməyə çalışmasıdır. Kişinin gözündə qadın yüksək göründükcə, kişi avtomatik olaraq qadına sürətli şəkildə bağlanır.